Adamı ən çox xatirələr ağladır. Ən çox keçən ömrün xatirə olduğunu anladığında dəli olursan. Qayıtmayacaq, bilirsən. Və özünə çəkilib hər gün, hər saat gəlməyənlərin həsrətini çəkirsən. Birdən də umudun xəyalında çəkdiyin son siqaretə qalır. Elə bilirsən ki, lap filmlərdəki kimi, son siqaret közərib bitəndə nələrsə olacaq, kimlərsə gələcək. Həyatında çox gözəl şeylər baş verəcək. Amma...